Hərdən incinirik atalarımız, amma düz eləmirik. Ata elə başqadır, buranın axı. Anaların da zəhməti heç də atadan geri qalan zəhmətdə qoyur. İndi qardaşımız salır bizi yadigarı. Qoy məmə deməsin ki, heç oğlum atadan dedi, mənim üçün demədi. Qoy məmə görsün ki, elə ondandır dedim. Sabahları bilirsən məmələrin də o yun çubuğu var ha. Ha, yun çubuğu. Yun çubuğu ilə dögər məni. Deyir ki, səndən dastan yazsam yenə az olar. Səndən dastan yazsam yenə az olar. Çəkmisən min əzab, əziyyət ana. Səni görən gözlər heyrətdə qalar. Başın çox çəkibdir müsibət ana. Bu yollar şahiddir, nələr çəkmisən. Həyat yollarına cığır salmısan. Sən mənim ömrümə güllər əkmisən. Özünsə solmusan, viran qalmısan. Dilim çox acizdir danışsın səndən. Danışmaqla bitməz bu ah, bu fəryad. Canımı sənin üçün alsalar məndən, yenə də olmaram borcundan azad. Olsa da qardaşım, olsa da bacım, ananın dünyada öz yeri vardır. Ana varsa demək yox ehtiyacım, anasız bu dünya soyuq məzardır. Bu dünya evində analar çoxdur. Analar qəlbidir möhnət xanası. Lakin anamız tək bir ana yoxdur. Çünki dərdli olar bəyin anası. Yəni haçan başqa özəlliyin bizi salamatçılıq olsun toy yəni o mənada. Olmusan ey ana illər yorğunu, min əzabla keçib ömür yolların, namərdən bir zaman unutsan bunu, bu yaşda yük çəkir sənin qolların, bu yaşda yük çəkir sənin qolların. Çox sağ olun.